Sabahın xeyir, yaraşıqlı oğlan. İşdən indi çıxıb gəldim evə. Bütün gecə gözlədim, gəlmədin. Keçən axşam da bir şey demədən tələsərək çıxdın, getdin. Amma düşündüm ki, səni bağışlaya bilərəm. Gəl, belə bir oyun oynayaq. Sən mənə bir şəkil at, mən də sənə. Baxaq görək, bizdən kim daha çox cəsarətlidir. Məncə, bu oyunda mən qalib gələcəm. Ağacan hayatım. Sərcə çıxmısan, görməmişəm səni. Ha, iclas var idi təcili. Elə tez çıxdım, sən də yatmışdın, ona görə oyatmaq istəmədim. Yaxşı, hayatım. Sözdür, amma gecikmə xəstəxanaya, yaxşı? Narahat olma, narahat olma. İşimi bitirən kimi oradayım, tez gələcəm, narahat olma. Yaxşı. Bəlkə o telefondan başını qaldırasan, baxasan bu dünyada nə baş verir? Hansı mövsümdür? İmtihanlar nə vaxt başlayacaq? Bəlkə baxasan? İmtihanlara hələ var, anacan. Sən narahat olma. Bax, sən o imtihanı vermə. O oynadığın oyun var, ha. Salaram səni o oyuna. Çıxa bilməzsən oradan. Mən dərslərimə yaxşı qulaq asıram. Hər şey bağ buradadır, başımda. Sən oğuldar yazsan axı. Bəs onda mən sənə niyə inanmıram? Gedirsən məktəbə, özü adam kimi aparırsan. O həkimin oğlu ilə də dava eləmə. Eşitdin? Yaxşı da, yaxşı. Bax, mən deyəni eləməsən. O kompüter demişdin, ha? Al. O kompüteri ancaq yuxunda görərsən. Mənə dik baxma. Düz deyirəm. Marş. Dərslərə diqqət elə, yaxşı? Yaxşı, ana. Axşama bir şey istəyirsən? Nə var, nə yox? Sabahın xeyir. Sabahın xeyir, dəşqəm. Sabahınız xeyir. Gedək biz dərsini yetikləyik. Salam, Nigar xanım. Necəsiz? Sabahınız xeyir, Sevil xanım. Yaxşıyam, siz necəsiz? Şükür. Sərgidən sonra dincələ bildiniz. Nəsə, yorğun görünürsünüz. Belə şeylərə öyrəşməmişsin. İşləyib yorulmaqda sizdən daha təcrübəliyəm, Sevil xanım. Qolbağınız gözəl görünür. Oğlumun hədiyəsidir. Bilirəm ki, qızınızın əl işidir. Muradın gözəl zövqü varmış. Elədir. Zövqü yaxşıdır mənim oğlumun. Görüşərik. Görüşərik. Sabahınız xeyir, Anar bəy. Sabahınız xeyir, Anar. Hakim bəy dedi ki, gələn kimi yanıma gəlsin. Anar, səndən vacib işimiz var. İstədim əvvəlcə görüşək, hər şeyi planlaşdıraq sonra. Yaxşı, nə işi? İsa bəylə görüşməliyik, nahar eləməliyik ondan. İsa bəylə? Hə, İsa ilə. Leyla xanım da gələcək, Nigar xanım da gələcəklər yeməyə. Başa düşmədim, Nigar? Hə də, o ihanə ilə bağlı. Danışaq, bitirək də bu işi də. Şərtdir, mərtdir, belə şeylər uzatdı da bu məsələni.
Hakim bəy, mən gəlməsəm olar. Çünki bu aralar Nigarla məcburi qarşılaşıram. Ana! Sən gəlməlisən. Gəlməlisən və Nigarla aranızda problem olmamasını göstərməlisən. Başa sala bildim səni. İsa bəy zəng eləmişdi. Bugün saat 4-də Leyla xanım, Anar bəy, Hakim bəy dərnəkdə yemək yiyəcəksiniz. Niyə? Bu iyanə məsələsinə görə. Dedi ki, mütləq getməlisiniz. Mənə zəng eləyib demir, belə əmr eləyir. Yaxşı, sən getirgən. Salam Lailə, necəsən? Salam Aysiyyə xanım, siz necəsiz? Sağ ol, çox sağ ol, yaxşıyam, şükür. Anar bəy otağında deyil, atanızın yanındadır. Hə, bu yaxşı. Salam Aysiyyə xanım. Salam. Onda sənə danışa bilərik biraz. Olar. Gedək. Nilay necədir? Dərsləri necə gedir? Yaxşıdır, Nilay. Elə imtihanları yaxınlaşır, ona hazırlaşır. Deyirəm, sənə də çətin deyib. Nilayla Murad dostdular, Nigarla görüşməli olursan. Bir tərəfdən də Anarla işləyirsən. Elə bil ki, biraz ortada qalmış kim olursan. Yox, əslində elə deməzdim. Mən Nigar xanımı çox istəyirəm. Amma... Yəni, Anar bəylə mənim işləməyimin Nigar xanımla olan münasibətimə heç bir dəxli yoxdur. Nigar da başa düşürəm. Ona da çox çətin oldu. Ayrılmağını qəbul eləyə bilmirdi. Qəbul eləyə bilmirdi ki, Anardan artıq uzaq olacaq. Yəqin ona da çətin idi. Biz gedəndən sonra yəqin çox əziyyət çəkib, hə? Buyur, ürəyim, xoş gəlmişsən. Nə yapmışsın ben? Necəsən? Sağ ol canım, yaxşıyam. Deyərdim, bir yerdə gəlib deyil, hə? Alış-verişə çıxmışdım, dedim, gəlim sənə də deyim. Ha, laf yaxşı, yaxşı eləmsən. Hala, zəhmət olmasa deyə bizə bir kofi getsinlər də. Başdan əvvəl. Çox sağ ol. Məndən salam. Alo. Ulan, şardasan. Sərdən zəng eləyirəm. Niyə telefonumu götürmürsən? Eşitmədim, bağışda. Eşitməmişim. Mən sənə nə deyim, Arsel? Özüm üçün ayırdığım qolbağı niyə satmısan? Yox, satmamışam. Satmısan. Bir nəfərin qolunda görmüşəm. Nəsə, mama, sonradan şarxı, indi işlərim var. Yaxşı. Sonra zəng eləyəcəm sənə. Nəsə olub, Aysə? Yox, heç nə. Gözlədə də var, gözlədə. Bir də maç gedim də mən də. Siz burada nə inirsiniz? Sən bura iş yerində yer, görüş yerin deyil. Mənim də 5 dəqiqəlik incəlməyə haqqım var. Onsuz da burada heç kim yox idi. Ay xala, ay bibi, nə olub, nə məsələdir? Xala? Orxan, sən get, sonra danışarıq, get. Bir də gidiyorum. Ağacan. Sən oğlan deyilsən, hə? Hansı? Nigarı şikayət eləyən.
Orxan. Sevil. Hə, yaxşı, yaxşı. Yaman sevilən birisiz, ha. Nə yaxşı qoyturmuşum. Yaxşı oturaqlıyam. Orxan, get də get. Ciddi. Bir dənə deyəndim. Sən xətribə burada, yəni bunun ətrafında kimsə dəysə, bil ki, Orxan Siqdazdis. Yaxşı da. Hə, şeydir, sevilən bibi, Anar çıxınan Aysələ məndən xüsusi salamlar. Sevirəm olaraq, gözəl cütlüydü, laf. Anar çıx deyir bu, hə? Bura gör. Yap. Biz ayrılmışdınız. Tutmuşdular bunu, nə tez çıxdı. Yenə bir yerdəsiz? Sevil xanım, bu mənim şəxsi həyatımdır. Cəzənizlə. Xalı yox. Fikrim qolbağın yanındadır, yoxsa mən sənə göstərərdim xala kimdir. Mən sizə demişdim, nə sinifdə uğru var? Sənin maaşın tapıldı. Mənim hələ də saadım tapılmayıb. Mənə də atam mənə qələm almışdı, hələ də tapa bilməmişəm. Nilay, sən nəyin seyitib? Yox, mənim eşyəm itməyib. Səndə çantanın ehtiyatda o. Rahat olma, onsa mən eşyalarımı ora buratma. Belə də ki, sənin nəyin var ki, içsin. Bədbəxt adamsan da. Nə deyirsən, az? Sən nə deyirsən? Bəs dilində, keçən dəfə kisə dərs olma. Məlimə, daşqın düz deyir. Sinifdə uğur var. Nəyinə zitib? Mənim sadım, Rafiqin də qələmi itib. Əminsiz uşaqlar. Bəli. Yaxşı uşaqlar, baxar. Lazım olsa axtarış da eləyək. Yaxşı? Yaxşı. Get, get. Tək qoyma dostluğu. Murad, neymişsən? Heç nə? Nə attın düzünü de? Heç nə? Hər şey sən götürmüşdün, Murad. Nəyi? Yaxşı, gəl tez onları yerinə qoyaq, kameralar var, görüb eləyərlər səni. Nə danışırsan, nə sən? Murad, indi hər şeyin düzündür, yoxsa mən gedib deyəcəm. Başın xarabdır sən, deyirəm mən götürməmişəm də. Niyə düzünü demirsən? Əl çək də məndən, Sürüdən ayrılan qızını kim yer? Qur yer. Bu qədər qorxmağa dəyməzdi. Məktəbdə eynədən qorxan adama deyirsən? Sevdə əlimdən tutsun, istəyirsən böyrəyimi də götür. Qulaq asayı, doğrudan ağrımayacaq. Ay bala, yox, yox, yox. Kiçik bir prosedurdur, narahat olma. Sevda. Ramicim, sağ ol. Bilirəm, bunların hamısı mənim üçün eləyirsən. Sənə görə eləmirəm, həyatım. Özümüzə görə, ailəmiz üçün eləyirəm. Qəşəng qız, ayrılın. Sən burada otur. Gəl. Qorxma yaşım. Söz verib ki, ağrımayacaq. Mən də aparım, Ramiləri yer bəyər edeyim, gəlirəm. Otur, gözlərisin. Of.
İnşallah. Hayırlısı. Hayırlısı bizim evladımız olsun. Narahat olmayın. İsa Bey bu məsələni çox uzatmaz. İyanə ilə bağlı qısa bir görüş olacaq. Ümid eləyirəm. Çünki buna çox səbrim çatmayacaq. Özür istəyirəm. Başqa sözünüz yoxdursa mən gedim. Xeyr, buyurun, buyurun. Çəkin nə çıxacaq? Narahat olma, bir neçə gün öbürünəcək. Bu qədər tez. Sevda hanım. Nə bilim, buradaydı axı. Zəng çatmır. Zəng çatmır? Bəlkə kafeyə düşüb, ya küçəyə çıxıb havasını dəyişməyə. Nəsə yiyib içmək olar ki, yəni bu analizə görə. Sən belə elə, get kafeyə düş, ya çıx bayra gör, bəlkə küçədə də havasını dəyişir insandır da, bəlkə həyəcanlanıb. Yaxşı. Sevdaya zəng çatmır. Bayaq buradaydı ya, ağlaya-ağlaya qaçdı getdi. Bilmirsən, nəsə olub ona? Ağlaya-ağlaya? Hə. O günkü gecə necə keçdir, Amir? Bu axşam təkrarlayaq. Sonra danışarıq da, indi danışa bilmirəm. Sən niyə belə təngrəfəsən, haradasan belə? Sevdanı tapmalıyam, sevda yoxdur. Sonra yığaram səni.
Tap, tap sevdanı. Tap görüm necə tapırsan. Zəng çatmır. Zəng çatmır? Yox. Dayan, mən bir Ramilə zəng eləyim ki, qızı axtarmasın, elə birbaşa evə getsin. Yazıq qız bu uşaq məsələsinə görə stres keçirdir əməli başda. Bu da cavab vermir. Nəsə Nigar, mən gedim, xəstələrim də var. Həm də yeməyi dördə demişdilər, yəqin ki, gecikəsi olacam. Yaxşı, Sevdədən bir xəbər alsan mənə deyərsən. Hə, hə, narahat olma, mütləq. Yaxşı. Alo, eşidirəm, buyurun. Nigar xanım, salam. Muradı məktəbdə tapa bilmirəm, sizə xəbər vermək istədim. Necə yəni tapa bilmirəm? Dostuyla davaşın, sonra da onu görən olmuyor. Yaxşı, mən gəlirəm indi ora. Oldu, sağ olun. Telefonu şərəfsiz aç. Orxan, niyə bunu eləyirsən, hə? Niyə oğlumun şəkillərini mənə göndərirsən? Muradın məktəbindən eləyirsən sən. Murad anı. Bilmirəm, axırıncı iki dərsə də girmədi. Necə yəni dərsə girməyib? Bilmirəm ki. Alo, anar Murad yoxdur. Necə yəni yoxdur? Başa düşmədim, Murad məktəbdə deyil. Bilmirəm. İndi gedib müəlliməsi ilə danışacağım. Üzürlü sayın, bir xəstəm var idi. Həm də bir dostumun problemi vardı, ona görə ləngidim. Problem yoxdur, Leyla xanım, siz gecikməmişsiniz. Onsuz da biz Nigar xanımla anarı gözləyirik. Buyurun, keçin, əyləşin.
Nigar? Nigar xanım axı məndən əvvəl çıxıb klinikadan. Hakim bəy də bayaq dedi ki, anar ofisdən tez çıxıb. Mən başa düşmürəm, təmasız müəllim. Valideynin icazəsi olmadan uşaq məktəbdən necə öz başına çıxıb gedə bilər axı? Haqlısınız, Anar bəy, haqlısınız. Haqlısınız. 25-98-92-96. Baxın, şəkli budur. Göndərdim sizinlə məktəşə. Aydındır xanım, biz özümüz axtarıb tapacağıq. Narahat olmur. Nigar! Hara gedirsin sən? Turanlarım, postbatın üçün məktəşə. Oğlum axtarmağa. İçmiş şarkında məlumatı gözləyəm. Orkan, oğlum səndən de. Xahiş edirəm, gəl üz-üzə danışaq. Daşqın? Hə, ana. Sən nə vaxt gəlmişsən? Biraz olar. Bəs mən səni niyə görmədim? Nə bilim? Gözdə yemək hazırlayın. Yo, yo, aclığım yoxdur, yolda atışdırmışam. Əl çəkmədiniz də küçədə bayırda yeməkdən. Məktəbdə nə var, nə yox? Heç nə, Murad məktəbdən qaçıb ya da itib. Necə itib? Bilmirəm, anası polis çağırmışdı. Bəlkə də qaçırdıblar. Elə demə. Yəqin nəsə ciddi bir şey var. Hakim, istəyirsən Aysel'ə zəng elə. Bəlkə o bir şey bilir. Birdən bilməsə, qız narahat olacaq. Zəng eləyim yoxsa eləyəm. Murat!
Alo. Nigar, uşaqdan nə xəbər var? Yoxdur. Hər yerə baxmışam. Məktəbə yaxın oyun zalına, kafeyə, hər yerə baxmışam. Hər yerdə yoxdur. Dən olacaq. Yaxşı, sən narahat olma. Mən indi gəlirəm ora. Nigar tapacaq oğlumuzu, narahat olma, yaxşı. Əlbəttə tapacaq. Onun başından bir tük əski olsa... Nigar olmayacaq. Oğlumuz heç olmayacaq, yaxşı. Mütləq tapacaq. Mən gedirəm o tərəfdəki mərhələrə baxmağa. Yaxşı, mən də bu tərəfə gedirəm. İndi kim tez tapsa bir-birimizə xəbər eləyək, yaxşı. Mütləq. Alo. Tapıldı. Yaxşıdır. Çox şükür, ay Allah, çox şükür. Gəlirəm, gəlirəm ona. Anar, Murad tapıldı. Məktəbdədir. Təşəkkür edirəm sizə. Var olasınız. Buyurun, borcunuzdur. Anasar da qaldı. Mindar da olsa gələr, narahat olmayın. Can. Yaxşısan. Haradaydın sən, hə? Haradaydın? Narahat olmayın, hər şey qaydasındadır. Çox sağ ol. Çox təşəkkür edirəm sizə. Anı, niyə bu qədər böyüdürsən, hə? Mən onun səhvə gələcəkdim də. Bunu biz səninlə evdə danışarıq, yaxşı? Bir daha təşəkkür edirəm sizə. Sağ ol. Var olasınız. Sağ ol. Buyurun.
Hə, Nigar? Çox şükür. Çox şükür. Gəlirəm indi ora. Alo, canım, Murad tapılıb gedirəm indi onun yanına. Oh, şükür. Çox sevindim. Mən xəbərsiz qoyma, yaxşı? Yaxşı oldu. Alo? Alo? Murad! Oğlum, sən haradasan, ha? Bayaqdan hər yerdə səni axtarıq. Dəli eləmirsən, hə, bizi? Nə bu qədər böyüdürsün? Onsa mən gələcəkdim, nə və? Elə bir uşaqam, hə, mən? Oğlum, uşaqsan da bizim üçün. Harası gedəndə bir xəbər eləmək lazımdır da. Şükür Allah. Yaxşı, siz gedin evə, mən də maşını götürüb gəlirəm. Sevdadır? Yox. Nigardı, yazır ki, Muradı tapıblar. Heç olmasa onu tapdılar. Sevdadan da bir xəbər gəlsəydi. Gələr, narahat olma. Gülümsədim, bu sənin qərarındır, kimlərinsə düşüncəsi.